Bilməliyik ki, dində ifratlıq deyə bir şey vardır. Və dində ifratlığa nümunə olaraq bunu göstərə bilərik. Birisi deyir ki, mən Quranı öyrənmək istəyirəm. Nə gözəl, çox şadam ki, sən Quranı öyrənmək istəyirsən. Amma mən bunu bütün gün boyu etmək istəyirəm. Axı sənin ailən var, öhdəliklərin var, işin var, uşaqlarının qayğısına qalmalısan, həyat yoldaşının qayğısına qalmalısan. Yox, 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 mən yalnız Allahın sözləri ilə məşğul olmaq istəyirəm. Allahın kitabı mənə bəs edər, o digər şeyləri yoluna qoyacaqdır. Amma sənin bütün gün oxumaq istədiyin kitab, bütün gün öyrənmək istədiyin Quran sənə öhdəliklərini yerinə yetirməyini deyir. Baxın, bu cür düşüncə ifratdır. Xanımlardan ibarət bir qrup var idi və çox çalışqanlıqla Quranı öyrənirdilər. Bəlkə də günün 14-16 saatını ancaq öyrənməklə məşğul olurdular. Kənardan bu çox maraqlı və gözəl görünür adətən. Ancaq bir gün onlardan birinin qızı yanıma gəldi və dedi, "Eşitdim siz bu qrupdakılarla görüşəcəksiniz. Mənim anam da bu qrupdadır. Zəhmət olmasa onlara deyə bilərsinizmi, artıq bəsdir." Dedim ki, necə yəni? Çünki mən anam üçün çox darıxıram. Mən onu heç görmürəm. O hətta evdə olarkən də daim oxuyur. Deyir ki, məni narahat etməyin. Qulaqlıqlarını taxır, Quranın lüğətini öyrənir və gün ərzində elədiyi ancaq budur. Mən onu heç demək olar ki, görmürəm. Ümid edirəm ki, siz onlara bir şeylər deyə bilərsiniz. Məsələnin ən qorxulu tərəfi də odur ki, bu balaca qız sözlərinə belə davam etdi. Anama görə mən Quranı öyrənməyi xoşlamıram. Ona görə ki, mən onun kimi olmaq istəmirəm. Bu çox təhlükəli və qorxulu bir haldır. Beləliklə getdim və bu xanımların qrupu ilə görüşdüm. Balaca qız barədə isə danışmadım. Anasına da bir şey demədim. Əvəzində isə bunları dedim. Gəlin birlikdə bir-iki ayəni oxuyaq. Misal üçün Qaşiyə surəsinin 18-19-cu ayələrini. Səmaya baxmırlarmı ki, necə ucaldılmışdır? Dağlara baxmırlarmı ki, necə dikəldilmişdir? Dedim, neçə nəfər bu ayəni oxuyub? Onlar bu ayəni oxumuşdular deyə hamısı əlini qaldırdı. Bəs onda neçə nəfəriniz dağa gedib? Neçə nəfəriniz sadəcə səmaya baxıb? Heç nə vaxtsa ulduzları seyr etmisizmi? Yox, yox, bizim ona heç vaxtımız yoxdur, dedilər. Axı Quran soruşur ki, baxmadınızmı? Görmədinizmi? Məyər onlar yer üzündə gəzib dolaşmırlarmı? Onlar Allahın gözəl yaratdıqlarını görmürlərmi? Siz bunları Qurandan oxumaq istəyirsiniz, ancaq əməl etməklə bir işiniz yoxdur. Halbuki Allah sizə baxmağınızı əmr edir. Quranda oxuduqlarınızı əməl etməyiniz lazımdır. Bir sözlə, hətta dində belə ifratlıq baş verir. İronikdir ki, insanlar Quranı öyrənirlər, amma eyni zamanda da ona məhəl qoymurlar. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.